Ehtiyatda olan hərbi vəzifəlilərin döyüş vərdişlərinin təkmilləşdirilməsi məqsədilə en sayılı hərbi hissədə keçirilən təlim toplanışı davam edir. Müdafiə Nazirliyindən verilən məlumata görə təlim çərçivəsində Şəxsi Heyət Baş İdarəsinin ideoloji iş və mənəvi psixoloji təminat idarəsinin rəisi vəzifəsini icra edən polkovnik Elşad Əbilov toplanışın keçirildiyi hərbi hissəni ziyarət edib, çağırışçıların qayğıları ilə maraqlanıb. Ehtiyatdan çağrılan hərbi vəzifəlilərlə görüşən polkovnik təlim toplanışının əhəmiyyətindən danışıb. Bildirilib ki, hərbi vəzifəlilər xidmət zamanı qazandıqları döyüş vərdişlərini, təcrübələrini unutmamalı, istənilən döyüş şəraitinə mənəvi-psixoloji hazırlıqlı olmalıdırlar. Görüşdə həmçinin milli mənəvi dəyərlərə sadiqlik, dövlətçilik və vətənpərvərlik ruhunda maarifləndirici söhbətlər aparılıb.